Akşamınız xeyir, hörmətli media nümayəndələri. Müdafiə Nazirliyinin son sutka ərzində olan məlumatını diqqətinizə çatdırıram. Ötən müddət ərzində humanitar atəşkəs rejimini pozan Ermənistan silahlı qüvvələri Goranboy, Tərtər, Ağdam və Ağcabədi rayonlarını, o cümlədən Gorus rayonu istiqamətindən Qubadlı rayonun ərazilərini raket və artilleriya vasitələrindən atəşə tutub. Cəbhənin əsasən Ağdərə, Xocavənd və Qubadlı istiqamətlərində hücuma keçməyə cəhd edən düşmən bölmələrinin qarşısı qətiyyətlə alınıb. Döyüş texnikası və canlı qüvvə baxımından xeyli sayda itki verən düşmən geri çəkilməyə məcbur edilib. Ordumuz tərəfindən görülən adekvat tədbirlər çərçivəsində Bərdə və Tərtər şəhərlərinə raket hücumları həyata keçirən 3 ədəd Smerç yaylım atəşli reaktiv sistemi və ermənilərin qondarma özünü müdafiə ordusu adlandırdıqları Ermənistan silahlı qüvvələrinin 1-ci ümumqoşun ordusunun komandan müavini, o cümlədən düşmənin xeyli sayda canlı qüvvəsi, qrad yaylım atəşli reaktiv sistemi, ASA zenit raket kompleksi, P-18 radiolokasiya stansiyası, 2 ədəd Gvazdika özü yeriyən haubitsası, 10 artilleriya topu, piyadanın döyüş maşını, 3 tankı, 4 avtomobil texnikası və yeni istismara verilmiş raket artilleriya silahları ambarı bölmələrimizin dəqiq atəş zərbələri ilə məhv edilir. Ordumuzun uğurlu əməliyyatları çərçivəsində Cəbrayıl, Zəngilan və Qubadlı rayonunun ümumilikdə 9 kəndi işğaldan azad edilir. Hörmətli media nümayəndələri, hatırladıram ki, uğursuz fəaliyyətlərini gizlətmək məqsədi ilə müxtəlif dezinformasiyalar yayan düşmən güya Azərbaycan ordusuna aid silah ambarının və pilotsuz uçuş aparatının məhv edilməsi ilə bağlı yayılan məlumatlar həqiqəti əks etdirmir. Hal-hazırda cəbhənin bütün istiqamətlərində vəziyyət ordumuzun nəzarəti altındadır. Qələbə bizimlədir. Sağ olun.